Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz süd vəzi xərçəngi ilə bağlı söhbət aparacaq. Qonağımız onkoloq Samirə Mahmudovadır. Xoş gəldiniz Samirə xanım. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050 209 95 91 nömrəsinə zəng edə bilərsiniz. Samirə xanım, bütün dünyada oktyabr ayı süd vəzi xərçəngi ilə bağlı mübarizə, maarifləndirmə ayıdır. Ona görə xüsusən istədik ki, bugün bu mövzunu sizinlə biz müzakirə edək. Süd vəzi xərçəngi niyə yaranır? Öncə istəyərdim bu yaranma səbəbi haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Bu söhbətə başlamamışdan qabaq ilk öncə məlumat vermək istəyirdim ki, ümumiyyətlə, dünya statistikasına nəzər saldıqda, Global Canon məlumatlarına görə 2020-ci ildə 19 milyondan çox insana xərçəng diaqnozu qoyulubdu. Təbii ki, bu ciddi bir rəqəmdir, lakin sevindirici digər tərəf ondan ibarətdir ki, artıq ədəbiyyata əsasən xərçəngdən ölüm faizləri aşağı düşməkdədir. Bu sevindirici bir haldır. Digər statistik məlumatlara görə isə, qadınlar arasında süd vəzi xərçəngi uzun illərdir ki, artıq liderliyini qorumaqdadır. Qadınlar arasında süd vəzi xərçəngi birinci yerdədir. Ölkəmizdə də əlbəttə ki, bu xəstəlikdən bir çox qadınlar əziyyət çəkirlər. Statistik məlumatlara görə və yaxud ədəbiyyat araşdırmasına görə xərçəngin əmələ gəlmə mexanizmi sona qədər öyrənilməyibdir. Lakin bir çox faktorlar var, hansılar ki, süd vəzi xərçənginin elə də digər xərçənglərin əmələ gəlməsində mühüm rol oynayırlar. Genetik faktorun nə dərəcədə rolu var? Çünki çox zaman həkimlər xərçəng xəstəliyi ilə danışdıqları zaman mütləq genetikanın rolunu qeyd edirlər. Bilirsiniz, süd vəzi xərçənginin əmələ gəlmə risk faktorlarına nəzər saldıqda, qadın olmaq artıq süd vəzi xərçənginin risk faktoru sayılır. Digər, yəni, qadın olan hər kəsi gözləyirmi belə bir xəstəlik? Hər kəsi gözləmir, ancaq risk faktorlarının arasında artıq qadın olmaq risk faktorlarından biridir. Yəni, digər, bir nəfər əgər qadındırsa, deyə bilməz ki, mən heç vaxt süd vəzi xərçəngi olmaram, deyil mi? Sizlər olsun ki, onu deyə bilməz təbii. Yəni, hər kəs belə bir risk qrupuna daxildir. Bəs genetikanın nə qədər rolu var? Yəni, ailəsində belə bir xəstəlik hekayəsi olan hər kəs də risk qrupuna daxildirmi, qadın olmaqla? Əlavə olaraq, ikinci belə bir risk də varmı? Bilirsiniz, bizim öz orqanizmimizdə tumor supressor genlər var. Hansılar ki, bizim hüceyrələrimizin fəaliyyətinə cavabdehlik daşıyırlar. O, 1990-cı illərdən artıq o genlərin, genlərdə olan mutasiyalara görə bu genlərin adı məşhur genlərdir. BRCA1, BRCA2 genləridir. 2015-ci ildə hətta məşhur dünya şöhrətli aktrisi Angelina Jolie-nin də iki tərəfli mastektomiyaya getməsində rol oynayan genlərdir. Ən çox da onunla məşhurlaşdığı genlər. Bəli. O genlərin araşdırmasından sonra ailəsində birinci dərəcəli qohumlarında genetik mutasiya və yaxud süd vəzi xərçəngi olan xanımların digər xanımlardan 2 dəfə daha çox süd vəzi xərçəngi olma ehtimalı aşkarlandı və faiz olaraq təqribən 87 faizlərin üzərinə, bəzi ədəbiyyatlarda 60-70 faiz, son məlumatlara görə artıq o genetik mutasiyalar 87 faiz hallarda süd vəzi xərçəngi və ondan nisbətən bir balaca az faiz oranda isə yumurtalıq xərçənginin əmələ gətirmə riskinin olduğunu aşkarladı. Bəs yaş faktorunun nə dərəcədə rolu var? Daha çox hansı yaş qrupu qadınlarda bu xəstəliyə rast gəlinir? Digər ən vacib risk faktorlardan biri də ki, Önxam, çox doğru vurguladınız, yaşdır. Adətən aparılan araşdırmalar göstərmişdi ki, 15 yaşından sonra belə qadınlarda rast gəlinən xərçənglərin içərisində ən birinci yerdə süd vəzi xərçəngi durur, qadınlar arasında təbii ki. Lakin əsasən 50 yaş üzəri qadınlarda süd vəzi xərçəngi daha çox rast gəlinir. Ümumiyyətlə, ədəbiyyatda belə bir şeylə rastlaşmaq olar ki, ömrü boyunda bir insan, bir ömrü boyu 8 nəfərdən bir qadın bir ömrü boyu süd vəzi xərçəngi olma ehtimalı daşıyır. Artıq 40 yaşından sonra bu ehtimal 203 nəfərdən birinə düşür. 60 yaşından sonra isə bu ehtimal artıq 40 nəfərdən birinə düşür.
Siz təsəvvür edin, bu necə böyük bir rəqəmlərdir. Getdikcə artan rəqəmlərdir. Bəli. Son vaxtlar plastik cərrahiyyə də çox dəbdədir, xüsusən də mama plastika və qadınlarımızı bu sual da çox maraqlandırır ki, süd vəzi implantı da xərçəng riski yarada bilərmi? Bilirsiniz, hər hansı bir risk faktorunu adını çəkmək üçün və ona artıq risk faktor adı vermək üçün o barədə çox böyük, geniş randomizə çalışmaların olması lazımdır. Çünki bugün, məsəl üçün, implant süd vəzi xərçəngi yaradır, lazer epilyasiya süd vəzi xərçəngi yaradır və yaxud digər faktorlar süd vəzi xərçəngi. Biz bu barədə danışa bilərik, amma onu sübut etmək üçün əlimizdə heç bir dəqiq çalışmalar yoxdur. Bir statistika ona görə yoxdur. Yox, bəli. Ona görə. Bir də əlamətləri haqqında istəyərdim, tamaşaçılarımıza məlumat verərdiniz. İlkin əlamətləri nələrdir? Yəni, törəmə aşkar olunana qədər qadın hansı simptomları gördüyü zaman narahat olmalıdır? Bilirsiniz, ümumiyyətlə, bilirsiniz ki, bütün dünyada süd vəzinin xərçənginin aşkarlanması üçün inkişaf etmiş ölkələrdə skrining proqramlar aparılır. Skrining proqramlara daha çox qızıl standart kimi mamografiya aidiyyət təsdiq olunubdur. Mamografiya adətən biz guideline-lar deyirik ona, yəni ki, qəbul olunmuş aparıcı xərçəng mərkəzləri tərəfindən qəbul olunmuş araşdırmalara görə 40 yaşından məsləhət görülür. Bəs 40 yaşın altında süd vəzi xərçəngi aşkar olunmu? Aşkar olunur. Bu xəstələr daha çox ultrasəs müayinəsi ilə nəzarətdə qalırlar. Ümumiyyətlə, qadınlar həkimə müraciət etməyi axsatmamalıdırlar. 18 Hətta yaşından sonra ara sıra olmasa belə. Təbii ki, buna check-up proqramlar aiddir. Gedir, müayinələrdən keçir, özü də rahat olur. Ancaq 40 yaşından sonra artıq rast gəlmə tezliyi bir neçə dəfə artdığı üçün bu artıq proqram şəklini almalıdır və ildə bir dəfə gedib mamografiya ilə keçməlidir. Və yaxud xoş xatisəli, məsəl üçün, şişlər aşkarlanarsa. Çünki mammografiyanın belə mütəxəssislərə bir standartlaşdırılmış raport verməsi lazımdır. Buna BİRATS deyirlər. BİRATS-ın bir neçə kateqoriyası var. O kateqoriyalara uyğun olaraq artıq mütəxəssis bilir ki, burada nə etməlidir? Bu xəstə biopsiyaya getməlidirmi? Bu xəstə yaxın takibəmə alınmalıdır? Bu xəstənin, məsəl üçün, xoş xatisəli digər görüntüləri varsa, bu bir süd vəzi mütəxəssislərinin hansı sıxlıqda görüşdürülməlidir. Ona görə radioloqlar və süd vəzi mütəxəssislər bunlar mütləq komanda şəklində işləməlidirlər. Bir də qəribə belə bir yanaşmada var bizim cəmiyyətimizdə. Bəzi xanımlara deyəndə ki, mamografiyadan keçmək lazımdır. Deyir, gedərəm birdən süd vəzi xərçəngi çıxaram, ona görə getmirəm. Bilirsiniz, amma gedib çıxanda da artıq gec mərhələsi olur. Doğrudur. Bilirsiniz, Gönül xanım, bəlkə də fərqindəlik ayının elə üstünlükləri odur ki, mütəxəssislər, həkimlər topluma, cəmiyyətə mesaj verməlidir ki, istər erkən mərhələdə, istər gecikmiş mərhələdə süd vəzi xərçəngi müalicə oluna bilən bir xəstəlikdir. Əgər erkən mərhələdə xəstəlik aşkarlanarsa, bu, təbii ki, həmin xəstələrin qat-qat daha xeyrinədir. Çünki sağalma ehtimalı nə qədərdir? Təxmini bir statistika deyə bilərsiniz. Erkən mərhələdə onların tamamən sağalma kimi şansı var. Gecikmiş mərhələlərdədir. Sevindirici haldır ki, tibbin yerində durmadığına görə, müalicə protokollarının yeniləndiyinə görə, müasir dərmanların çıxdığına görə artıq çox uzun müddətli remissiyalar və yaxşılaşmalar əldə oluna bilir süd vəzi xərçəngində. Bəli, irəliyən dəqiqələrdə də məhz belə xəstələrinizlə bağlı sizə suallarım olacaqdır. Əlamətlərini qeyd etmək sizi xahiş edərdim. Yəni, törəmə aşkar olunana qədər hansı əlamətlərlə özünü biruzə verir? Ümumiyyətlə, ədəbiyyatda palpabl, ələ gələn və nol palpabl, yəni ki, ələ gəlməyən törəmələr aşkar olur. Ən qədər bizim xəstəmiz var ki, öz-özünü müayinə edərkən əlinə hər hansı bir törəmə, bərklik, sərtlik gəlibdir. Və irəli müayinələrdə çox erkən mərhələdə üstünə düşüblər. Özü tapıbdır. Bəli, özü tapıbdır. Ona görə də artıq Dünya Səhiyyə Təşkilatının belə bir qadınlarla bağlı belə bir proyekti var idi ki, 18 yaşından sonra xanımlar öz-özünü müayinə etsinlər. Ayda bir dəfə yəni, o müayinəni apara bilərlər. O, heç də çətin bir müayinə deyil. Və əgər ailə hekayəsi varsa, birinci dərəcəli qohumlarında varsa, onda təbii ki, artıq fərqində olsunlar ki, onlar xərçəng riski daşıya bilərlər və daha irəli müayinələr üçün artıq daha peşəkar mütəxəssislərə müraciət etsinlər. Bəs əlamətləri? Əlamətləri, əsas əlaməti ələ gələn kütlədir.
İrəli mərhələdə artıq qızartıdır, şişkinlikdir. Çünki xərçəng də bir növdə olmur. Xərçəng süd vəzi xərçənginin 3 böyük qrupu var məsəl üçün və onların hərəsinin bir cür bir kliniki təzahürü var. Əsas süd vəzi xərçənginin simptomu ələ gələn kütlədir. Bəs süd vəzin giləsindən axıntılar da bu əlamətlərdən sayıla bilərmi? Əsasən süd vəzindən gələn axıntılar xoş xassəli süd vəzi proseslərinin göstərici olurlar. Ancaq kəsinliklə bu xərçəng göstərici deyil. Qanlı ifrazatlarda daha ehtiyatlı olmalılar və mütləq mütəxəssisə müraciət etməlidirlər. Bəs deyir ki, xanımlarımız özləri özlərini müayinə etdilər və əllərinə belə bir hansısa belə bir bərk bir maddə, bir törəmə hesab etdikləri gəldi. Hər törəmə xərçəngdirmi? Deyil, və xərçəng olub olmadığı necə müəyyən edilir? Əgər müayinə zamanı süd vəzində yəni, hər hansı təbii ki. Əgər müayinə zamanı hər hansı bir bərklik, kütlə əllərinə gəlirsə, daha irəli müayinə üçün onlar həkimə müraciət etməlidirlər. Artıq orada xəstənin yaşına görə müayinə planı tərtib olunacaqdır. Bu xəstə mamografiyaya uyğun xəstədirmi, ultrasəs müayinəsindənmi gedəcəkdir və dediyim o BRADS kateqoriyasına görə görüntülər standartizə olunmuş görüntülər hansı BRADS kateqoriyasına uyğun gələcəkdir. Ondan sonra isə məsəl üçün süd vəzlərinin maqnit rezonans tomoqrafiyası deyilən müayinə də var. Düzdür, inkişaf etmiş ölkələrdə maliyyəsi yüksək olduğu müayinə olduğu üçün əgər xəstənin ailə hekayəsinə görə həyatında xərçəng süd vəzi xərçəngi olma ehtimalı 20%-in üzərindədirsə də o dövlət tərəfindən qarşılanır və maqnit rezonans tomoqrafiya icra olunur. Bu skrinik məqsədi ilə aparılan maqnit rezonans tomoqrafiyadır. Bir də var diaqnostik məqsədlə aparılır. Artıq o kütlənin tamamən tərkibini, morfoloji strukturunu aşkar eləmək üçün mamografiyadır, maqnit rezonans tomoqrafiyadır, ultrasəs müayinəsi eşliyində biopsiya kimi irəli müayinələr aparılmalıdır. Müalicəsi haqqında istəyərdim tamaşaçılarımıza məlumat verərdiniz. Müalicəsi nədən ibarətdir? Süd vəzi xərçəngi daha çox 3 böyük qrupa biz ayırırıq. O hormon pozitiv süd vəzi xərçənglərdir. Bazal tip və yaxud üçlü neqativ tip dediyimiz qrupdur və HER pozitiv dediyimiz süd vəzi xərçəngidir. Təbii ki, bunların müalicələrin özü özlüyündə də bir-birlərindən fərqlənir və təbii ki, Kyon xanım, burada çox vacibdir xəstənin mərhələsi. Xəstənin menopauzal statusu, xəstənin yaşı, proqnostik faktorlara törəmənin ölçüsü, törəmənin diferensiasiya dərəcəsi, morfoloji subtipi və aksillər limfa düyünlərinin vəziyyəti, qoltuq altı limfa düyünlərinin vəziyyəti çox vacibdir. Bunlar direkt müalicənin proqnozuna, müalicənin müddətinə və aparılacaq müalicənin tərkib hissəsinə. Orada ağıllı dərmanlar olacaqmı? Xəstə tək kimyoterapiya mı alacaqdır? Bu xəstənin ümumiyyətlə cərrahə əməliyyat kimi bir planında cərrahə əməliyyat olunacaqmı? Xəstəyin törəmənin ölçüsünə görə və yaxud subtipinə görə neoadjuvant cərrahə əməliyyatdan öncə kimyoterapiyaya ehtiyacı olacaqmı? Bunların hamısı multidisiplinlər komanda da mütləq və mütləq müzakirə olunur. Kimyoterapiya haqqında istəyərdim məlumat verərsiniz. Bəzən insanlarda bir xof da yaranır ki, kimyoterapiya çox ağır bir müalicədir, hətta bəzi tibbi xurafatlar da var, düşünürlər ki, bir xəstə xərçəngdən deyil, kimyoterapiyadan öldü deyə müxtəlif xurafatlar da var, yanlış məlumatlar da var. İstərdim bunların hamısına bir aydınlıq gətirəsiniz. Öncə bunu qeyd edərsiniz. Kimyoterapiya nədir və bu müalicə nədən ibarətdir? Adını çox eşidirik, özü haqqında siz məlumat verərdiniz. Bilirsiniz, ilk öncə ona aydınlıq gətirmək istəyirəm ki, bütün dərman preparatları kimyəvi tərkibdədirlər. Yəni, biz digər müalicələrə də eyni sözü deyə bilərik əslində. Sadəcə olaraq, xərçəng əleyhinə preparatların vena daxili və yaxud oral, kapsul kimi istifadəsinə biz kimyəvi dərman müalicəsi deyirik. Kimyəvi dərman müalicəsi nə qədər də onkoloji sahədə ağıllı dərmanlar, immunoterapiya inkişaf etsə də kimyoterapiya olub, var və gələcəkdə də olacaqdır. O xüsusi xərçəng əleyhinə
hüceyrələrin həm sağlam, həm xərçəng hüceyrələrin ölümünə səbəb olan, məhfinə gətirib çıxardan xüsusi preparatların yeridilməsidir. Müxtəlif yollarla yeridilir əlbəttə ki. Bunlarda məqsəd daha çox xərçəng mərhələsini, xərçəngin ölçüsünü geriletmək, digər erkən mərhələdən gedirsə, əgər söhbət əlbəttə ki, cərrahi əməliyyatın daha uğurlu keçməsini təmin etmək və irəldə, gələcəkdə ümumi sağ qalımına fayda verməkdir. Mən istərdim o yanlış fikirlərə də bir aydınlıq gətirəsiniz. Belə bir xof var kimyoterapiya ilə bağlı. Kimyəvi dərman müalicəsinə mütləq mütəxəssislər məşğul olmalıdır. O işi bilən peşəkar mütəxəssislər məşğul olmalıdır. Niyə? Çünki burada çox faktorlar nəzərə alınmalıdır. Xərçəngin mərhələsindən əlavə xəstənin yanaşı gedən xəstəlikləri, xəstənin kardioloji durumu, məsəl üçün yanaşı gedən xəstəliklər deyəndə ürək çaşmamazlığı varmı, yoxdurmu? Xəstənin anamnezində insult varmı, yoxdurmu? Verdiyimiz müalicənin xeyri zərərindən çox olacaqsa, artıq bu müalicəni tətbiq edə bilərik. Zərəri xeyrindən çox olacaqsa, bu xəstə mütləq təkrar müzakirə olunmalıdır ki, kimyoterapiya üçün namizəd deyil belə xəstələr. Ona görə burada mütləq mütəxəssis fikir olmalıdır və orada xəstənin boyu və çəkisi mütləq nəzərə alınmalıdır. O zaman bunu belə bir dəqiqləşdirə bilərikmi, yəni bir düstur şəklinə sala bilərikmi? Əgər hansısa bir pasientə kimyoterapiya üzrə bir həkim lazımdırsa, mütləq mütəxəssis seçməlidir. Təbii ki. Bəli, nəyə görə? Çünki doğru yanaşma çox önəmlidir. Təbii Əgər ki. Biz bir mütəxəssis seçəriksə və doğru bir yanaşma olarsa, o zaman kimyoterapiyadan da çox effektiv bir nəticə ala Təbii bilərik, deyilmi? Təbii ki. Bəs hansı hallarda müalicə daha yaxşı effektlə nəticələnir? Burada hansı faktorların rolu var? Necə ki, biz insanlar bir insan adı altında birləşmişik, amma fərqliyik, xərçənglər də fərqlidir. Heç bir insanın xərçəngi digər insanın xərçənginə bənzəmir. Hər xərçəngin öz moleküler genetik portreti, xəritəsi var. Artıq bütün dünya da buna getməkdədir ki, bütün xərçənglər biopsiyadan sonra həmin materiallar moleküler genetik təhlil olunmalıdır. Hətta tək genetik faktorlardan BRCA1, BRCA2 mutasiyası çıxmazsa belə, həmin ailəsində olan fərdin xərçəng olmama ehtimalını sıfıra indirmir. Daha irəli genetik təhlillər, məsəl üçün, New Generation Sequencing, NGS deyilən bir müayinələr var. Daha dərindən incələmə genetik təhlil aparılır və bu xərçəng, bu insanın ümumiyyətlə xərçəng riski varmı, yoxdurmu onu öyrənir. Eyni şeyi biz məsəl üçün, erkən mərhələ süd vəzi xərçəngində də istifadə edə bilərik. Cərrahi əməliyyatdan sonra bəzi xəstələrə tərəddüd içində qalınır. Bu xəstələrə kimyoterapiya verilsin mi, verilməsin mi? Artıq onun dünyada müayinələri var. O müayinələr, məsəl üçün, onkotayp deyilən bir müayinə ilə biz skorlama aparırıq, ballarla bilirik ki, bu insanın 10 il sonra xərçənginin qayıtma ehtimalı neçə faizdir? Yüksəkdirsə, bunu belə indidən artıq təbii ki, nəzərə almaq təbii ki, olur. Təbii ki, təbii ki. Bir də kimyoterapiyadan sonra adətən biz bunu filmlərdə də görürük, sənətli filmlərdə də görürük, verilişlərimizə də qonaqlar gəlir. Bu xəstələrdə saç tökülmələri olur və istərdim buna da bir aydınlıq gətirəsiniz. Bəzən insanlar elə qorxurlar ki, saç töküldü, daha bir daha heç vaxt çıxmayacaqdır. Bununla bağlı da həqiqəti, doğrunu siz deyərdiniz. Bilirsiniz, Kiyon xanım, mən hər gün o pasientlərlə işləyirəm və bunu məyusluq hissindən etiraf etmək istəyirəm ki, ən qədər xəstə olub ki, saç tökülməsinə görə müalicəsindən imtina eləyibdir, gedibdir. Mən bunun doğru addım olduğunu düşünmürəm və bir həkim olaraq bunun yanlış bir addım olduğunu vurgulamaq istəyirəm. Saç tökülməsi bəli, kimyəvi dərman müalicəsinin bəzi agentləri, bəzi preparatlarında alopeksiya, saçların tökülməsi kimi yan təsirlər meydana çıxa bilir. Ancaq kimyoterapiya dayandıqdan sonra o saçlar tamamən geri bərpa olurlar və həmin hansısa bir qadın tamamən sağalmış olur, ailəsinə geri dönmüş olur, uşaqlarının yanında olur. Axı, yaşamaq gözəl bir hisdir, Könxam və həyat mübarizət.
Bu xərçənglə də mən fəxr edirəm ondan ki, mənim neçə xəstəm var artıq. Mübarizəni bir yerdə aparmışıq və tamamən qalib gəlmişik. İllərdə də o xəstələr remissiyalarını davam elətdirirlər. Bu gözəl bir duyğudur, bu gözəl bir hissdir. Və cəsarətli xanımlar da var, hansı ki, bu xəstəlikdən əziyyət çəkirlər və saçları töküldüyü halda belə o saçlarından heç utanmırlar. Açıq şəkildə bəli ekrana da çıxa bilirlər, verilişə də gələ bilirlər. Mən ümumiyyətlə bu məsələyə daha pozitiv baxmaq istəyirəm. Düşünürəm ki, yaxın illərdə artıq bu məsələnin də tip çözümünü tapacaqdır. Çünki bəzi artıq deməli xüsusi avadanlıqlar var, hansıların ki istifadəsi saç tökülməsini xeyli azaldır. Ümid edirəm ki, gələcəkdə biz də bunlardan istifadə edə biləcəyik və o insanların psixoloji sıxıntılarını az da olsa azaltmış olacaq. Mən istərdim artıq sonluğu xəstə hekayələri ilə bitirək, hansı ki uğurla müalicəsi nəticələnibdir və bugün sağlam şəkildə öz həyatına davam edir. Belə xəstələriniz haqqında məlumat verərdiniz, Samirə xanım? Bilirsiniz, hər xəstə mənim üçün çox özəldir. Çalışıram ki, onlarla... Hər biri bir insan hekayəsidir. Təbii ki, onları dinləmək çalışıram ki, vaxt ayrım, zaman ayrım, dinləyim onları. Və inanırsınız ki, onlarla elə bir ki, eyni vaxtda yolcu oluruq, bir yol gedirik. Mənəvi olaraq dəstək necə deyim, bu savaşda çox... çiyin-çiyinə olursunuz. Təbii ki, bəli, çiyin-çiyinə oluruq. Və artıq müəyyən bir müddətdən sonra inanırsınız ki, bəzən olur ki, onlar doktor özümü çox yaxşı hiss eləyirəm, yaxşıyam, ailələrimlə fotolar paylaşırlar, bayramlarda mesajlar yazırlar, dualar edirlər. Bu əvəz olunmaz bir duyğulardır. Düşünürəm ki, hər həkimin missiyası faydalı olmaqdır. O çox gözəl bir hissdir. Faydalı olmaqdır, kimlərəsə yardım əlini daima uzatmaqdır. Bu, düşünürəm ki, belə olmalıdır. Mənim aləmimdə bu belə olmalıdır. Bir də belə bir fikir var, deyirlər ki, yarı müalicə, yarı ümiddir. Həqiqətən belədirmi? Məncə, ümid heç vaxt yarı olmamalıdır. Ümid həmişə dolu olmalıdır, bol olmalıdır. Axı, inanmaq, güvənmək, bu yolda olmasa bu yol yarımçıq qalar, bu yol gedilə bilməz. Ona görə xanımlar nə müayinələrdən, nə müalicələrdən qorxmasınlar. Onlar onsuz da, baxın, Azərbaycan qadını tariximizə nəzər saldıqda belə biz cəsur, necə deyim? Mübarizə aparan xanımlardır. Təbii ki, biz Həcərin nəslindən gələn nümayəndələrik də. Onlar isə mübariz olublar, cəsur olublar. Ona görə mən fürsətdən istifadə edib bütün xanımlara, bütün Azərbaycanın dəyərli xanımlarına müraciət etmək istəyirəm həkim olaraq. Müayinələrdən çəkinməyin. Sadəcə olaraq fərqində olun ki, belə bir şeydir. Təbii ki, qorxmayın. Müayinələrinizə vaxtında gedin, aşkarlanarsa gizlətməyin və yaxud qeyri peşəkar insanlarla, çünki bunu günlük həyatımızda görürük. Xalq təbabətindən istifadə edirlər. Bəli, elmə təsdiq olunmamış, elmə hələ də elmi təsdiqi olmayan müalicələrdən istifadə edən pasientlər görürük. Bunun mütləq bir peşəkar fikrini alın. Bir də Kiyon xanım, üzr istəyirəm, biz qadınlardan danışdıq, kişiləri unutduq. Südbəzi xərçəngi kişilərdə də rast gəlinən xərçəngdir. Ədəbiyyata görə cəmi 1% hallarda südbəzi xərçəngi kişilərdə deməli meydana çıxa bilir və aparılan araşdırmalar görülür ki, ümumiyyətlə kişiyə xarakter, yəni kişiyə xas olan xərçənglərin cəmi 0,2%-ni təşkil edir və 90% hallarda hormon pozitiv olur. Buradan bəylərimizə də deyək ki, əgər südbəzlərində hər hansı bir kütlə əllərinə gələrsə, mütləq müayinələrdən istifadə etsinlər, müayinələr üçün həkimə getsinlər. Gəldiyinizə görə təşəkkür edirəm Samirə xanım. Mən təşəkkür edirəm dəvətiniz üçün. Əziz tamaşaçılar, bizim qonağımız onkoloq Samirə Mahmudova idi və telefon nömrəsi 050-209-95-91 nömrəsinə zəng edə bilərsiniz. Geyimə görə isə Buy Me yerli geyim markasına təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.